Salam dəyərli izləyicilər. Bugün sizinlə yeni uğurlu bir nəticəmizi paylaşacağım. Pasientim Cavid bəy uzun illərdir miyopiya xəstəliyindən əziyyət çəkirdi və görməsi 4% idi. Uğurlu bir eksimer lazer cərrahiyyəsi nəticəsində hal-hazırda görməsi 100%-dir. Bununla bağlı öz fikirlərini bölüşəcək. Salam əziz izləyicilər, mənim uzaq və yaxın görmə problemim var idi. Günel doktor onu əməliyyat elədi, hər bir şey gözəldi, sizə də tövsiyə edirəm.